Mən Bakı şəhər Mədəniyyət Baş İdarəsi Xəzər rayonu 17 nömrəli Uşaq Musiqi Məktəbinin Nəzəriyyə Şöbəsinin müəllimi Məmmədova Günay Nizami Gəncəvinin 880 illik yubileyinə həsr olunmuş video çarxı nəzərinizə çatdırmaq istəyirəm. Bildiyimiz kimi 2021-ci il Nizami illiyi elan olunub. Dahi Azərbaycan şairi Nizami Gəncəvinin 880 illik yubileyi Nizami sevərlər tərəfindən geniş qeyd olunur. Dünya poeziyasında Sirlər Xəzinəsi, Xosrov və Şirin, Leyli və Məcnun, Yeddi Gözəl və İskəndər namə poemalarını birləşdirən Xəmsə ilə şöhrət qazanan Nizami Gəncəvinin bədii irsi dövrümüzdə də müasirliyi ilə seçilir. Onun yaşadığı dövrdən artıq 9 əsr keçməsinə baxmayaraq, o yenə də yaşayır, poeziya sevərlərin həmişə diqqət mərkəzindədir. Çünki onun ölməz xəmsəsinə daxil olan müxtəlif mövzulu poemaları və lirik şeirləri dərin məzmunu ilə geniş oxucu kütləsini özünə cəlb edir. Nizami yaradıcılığı və obrazı əsasında yaradılan əsərlər tez-tez səhnələrdə görünməkdə, konsert salonlarında səslənməkdədir. Nizami poeziyası elə bir tükənməz mənbədir ki, neçə illər keçsə də, tədqiqatçıların onun irsində indiyə qədər deyilməmiş fikirləri aşkar edərək Nizami şünaslığa və eləcə də musiqi şünaslığa yeni əsərlər töhfə verəcəkləri şəksizdir. Onlar dünya ədəbiyyatının klassiki sayılan Nizami Gəncəviyə bir mütəfəkkir şair kimi yanaşmış, yaradıcılığını isə ən qiymətli mənbə hesab etmişlər. Bu obraz və mənbədən bəhrələnərək, axtarışlarını və istəklərini gerçəkləşdirərək Nizamiyə həsr olunan ən gözəl əsərlərini yazmışlar. Nizaminin əsərlərinə bəstələnən və obrazına ithaf olunan musiqi əsərləri Azərbaycan mədəniyyətinin ən qiymətli inciləridir. Təkcə Üzeyir Hacıbəylinin şairin qəzəllərinə yazdığı sənsiz və sevgili cana musiqili qəzəllərinin, Qara Qarayevin 7 gözəl baletinin, Leyli və Məcnun simfonik poemasının, Niyazinin Xosrov və Şirin lirik romantik operasının, Fikrət Əmirovun Nizami baletinin, Nizami simfoniyasının adlarını çəksək, Nizami yaradıcılığının milli musiqimizin inkişafında nə qədər böyük rol oynadığını təsdiqləyə bilərik. Bu əsərlər musiqi sevərlər üçün tükənməz ilham mənbəyidir. Dünya ədəbiyyatının klassiki sayılan Nizami Gəncəvinin zəngin məzmunlu, yüksək ideyalı əsərlərində əks etdirdiyi insan zəkası, əxlaqi keyfiyyətləri, ədalətli, azad, cəmiyyət, saf məhəbbəti tərənnüm edən əsərləri, həmçinin şəxsiyyəti yaradıcı insanları həmişə düşündürmüşdür. Bu obraz və mənbələrdən bəhrələnərək, axtarışlarını və istəklərini gerçəkləşdirərək Nizamiyə həsr olunan ən gözəl əsərlərini yazmışlar. Qara Qarayevin qeyd etdiyi kimi Nizami misraları son dərəcə melodikliyi və təsirliliyi ilə seçilir. Sanki onlar musiqidə öz ifadəsini tapıb. Fikrət Əmirov isə Nizami poeziyasının gözəlliyinə, məna dərinliyinə, yüksək mənəvi etik ideyalarına, ehtirasların çarpazlaşmasına, dramatikliyinə üstünlük verir. Nizami xəmsəsinin qəzəlləri və obrazı əsasında yazılan musiqi əsərləri demək olar ki, musiqinin bütün janrlarını əhatə edir. Bunlara misal, operalarından Mirzə Cəlal Yusifzadənin 1911-ci ildə Fərhad və Şirin, Əfrasiyyət Bədəlbəylinin 1947-ci ildə Nizami, Niyazinin 1947-ci ildə Xosrov və Şirin, Zülfüqar Hacıbəyevin 1946-cı ildə Nüşabə və s. kimi operalarını
Baletlerden Qara Qarayevin 7 Gözəl 1952-ci ildə, Leyli Məcnun 1969-cu ildə yazdığı, Fikrət Əmirovun 1984-cü ildə yazdığı Nizami baleti, Tofiq Bakıxanovun Xeyir və Şər 1990-cı ildə qələmə aldığı baletlərini, eləcə də simfoniyaları, simfonik poemaları, simfonik süitaları, Nizaminin sözlərinə vokal vokal əsərləri, vokal instrumental, vokal simfonik əsərlərin adlarını çəkmək olar. Nizami irsi 12-ci əsr Azərbaycan musiqi mədəniyyətinin öyrənilməsi və Azərbaycan bəstəkarlarının ilham mənbəyi kimi təsdiq olunur. Azərbaycan Prezidenti İlham Əliyev Nizami sənətini yüksək qiymətləndirərək demişdir. Nizami təkcə şair, müdrik, söz ustası deyildi. Həm də gözəl filosof idi. Onun əsərləri dünyanın azad fikir xəzinəsini layiqincə zənginləşdirmiş və bütün şərq xalqlarını bəşəriyyətin firavanlığı naminə yaxşı xeyirxah işlərə ruhlandırmışdır.